İsmaili rayonu Qəbələyolun üst tərəfində Bələntinə kvadrat bir həyət yan sahəmiz satılır. Boş, bomboş həyətdir. Kvadrat yerdir. İki tərəfi bağlı, iki tərəfi açıqdır. Bütün kommunal xətlərdə düz evin yanında işığı, qazı, suyu, kanalizasiyası, interneti, hər bir kommunal xətdə var. Düz evin yanındadır. Yerin yanında 12-ci sənədli sübutlu çıxarışlı yerdir. Bu arada da arka kimi yeri var. Qapı yeri. Yəni bir neçə dənə yerdən qapı açmaq olar. İki tərəfi yoldur. Belə iki tərəf yoldur. Kvadrat hap hamar bir yerdir.